Hal-hazırda dünyada 300 milyondan çox şirkət adı var. Bunlardan bəziləri Coca-Cola və Apple kimi məşhur şirkətlərin adı və digərləri isə kiçik bizneslərin adlarıdır. Bu videoda biznesimizə necə düzgün ad seçə bilərik, bunun haqqında danışacağıq. Birinci növbədə nə tərzdə ad seçmək istədiyimizi bilməliyik. Bunun üçün gəlin fərqli üslubda olan ad seçim kateqoriyalarını nəzər salaq. Birinci kateqoriyada Adidas və Tesla kimi şirkətlərin adları aiddir. Məsələn, Adidas brand adı bu şirkətin qurucusu olan Adi Dassler'in adından götürülüb. Tesla brand adı isə Nikola Tesla tərəfindən yaradılmasa da, bu şirkətin adı onun texnoloji sahədə olan uğurlarına görə şirkətə ad olaraq verilib. İkinci tip şirkət adlarına Türk Hava Yollarını misal gətirmək olar. Heç bu brendin adını bilməyən insandan soruşsaq ki, bu şirkətin fəaliyyəti nədir, deyə, demək olar ki, hər kəs hava yolları şirkəti olduğunu biləcək. Belə şirkət adlarının fəaliyyəti şirkətin elə öz adında aşkar şəkildə çatdırılır. Digər tip ad qrupuna isə qısaltmalardan yaranmış adları aid etmək olar. Məsələn, buna SOCAR və ya BP misal gətirə bilərik. Dördüncü tip bəzi brend adları isə sadəcə lüğətdən götürülmüş sözlərdən yaranıb. Buna misal olaraq Uber şirkətini deyə bilərik. Uber sözünün mənası ingiliscədən tərcümədə nəyinsə ən yaxşısı mənasını verir. Facebook brand adı isə iki sözün face, üz və book kitab sözlərinin birləşməsindən yaranıb. Beşinci növ adlara əlaqəli şirkət adlarını aid etmək olar. Buna misal olaraq Cənubi Amerikada yerləşən Amazon çayının adını şirkət adı olaraq brendləşdirən Amazon şirkətini deyə bilərik. Altıncı, son kateqoriya adlara isə sadəcə olaraq müəyyən hərflərin birləşməsindən yaranan mücərrəd adlardır. Buna isə Rolex saat şirkətinin adını misal göstərmək olar. Bu kateqoriyaların hansının xüsusiyyətlərindən istifadə edərək ad seçəcəyimizi təyin etdikdən sonra növbəti olaraq həmin adın hansısa bir şirkət tərəfindən registr olub-olmadığını yoxlamalıyıq. Bu kateqoriyaları nəzər yetirəndə görürük ki, müxtəlif qruplardan seçilmiş kifayət qədər dünyaca uğurlu şirkət adları var. O mənaya gəlir ki, bizim öz biznesimizə bu təsnifatların hansından ad seçməyimizin biznesin uğurlu olmasında elə də fərqi yoxdur. Önəmli olan həmin kateqoriyadan seçilmiş adın düzgün və uyğun olmasıdır. Təbii ki, doğru ad seçimi biznesin uğurlu olmasına təsir edən faktorlardan sadəcə biridir. Şirkətin adı şirkət haqqında ilk təəssüratlara aiddir. Əgər şirkətin ilk təəssüratı yaxşıdırsa, amma növbəti mərhələdə məhsul və ya xidmətlə bağlı problemlər varsa, bu vəziyyətdə ilkin təəssüratın da bir önəmi qalmır. O zaman belə bir sual ortaya çıxır ki, şirkətə ad seçimi edərkən hansı nüanslara diqqət etməliyik? Diqqət ediləcək əsas məqamlar odur ki, seçilmiş ad qısa, lokanik, sadə, yadda qalan və yazmağı və oxumağı asan olmalıdır. Statistikaya görə, şirkətin marka olaraq ən çox tanınması markanın insanlar arasında bir-birinə həmin brend haqqında söhbət zamanı baş verir. Bu zaman əgər qarşı tərəf həmin şirkətin adını doğru tələffüz edə bilmirsə, yaza bilmirsə və ya heç yaddaşda da qalmırsa, o zaman həmin biznes yanlış ad seçimi ilə öz biznesinin təbii tanınmasının qarşısını almış olur. Və sonunda əgər video sizə faydalı oldusa, növbəti videoları qaçırmamaq və yeni videoların hazırlanmasına dəstək olmaq üçün kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Diqqətiniz üçün təşəkkürlər.